ألم يأتكم نبأ الذين كفروا من قبل فذاقوا. ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله، أما بعد. الله رسوله صلى الله عليه وسلم يعني bir hadiste buyurur ki إِنَّ اللّٰهَ يَرْضَى لَكُمْ ثَلَاسًا. Allah Teala size üç şeye razıdır. Allah Teala sizin için üç şeyden razıdır. Eğer Allah bir şeyden razıdırsa onu edenden de razı olur. Ha, onu eden ehlinden de razı olur. Ve bu emel nedir? İbadettir demeli. Yani eğer Allah bir şeye razılığını bildirirse bu şey ibadettir. Ve deyir ki o üç şey اَنْ تَعْبُدُوهُ وَلَا تُشْرِكُوا بِهِ شَيْئًا. Allah'a ibadet edip ona hiçbir şey şerik koşmasın. Yani Allah Resulü sallallahu aleyhi ve sellem bu hadiste getirdiği onun hidayetinin metodudur. Onun hidayetinin yoludur. Ve hansı ki onu bu hidayeti Allah Resulü sallallahu aleyhi ve sellem menhec olarak tətbiq edib ve sonra onu bir hadisinde cəm edib. Allah sizden üç şeyden razıdır. En ta'buduhu ve la tuşriku bihi şey'en. Allah'a ibadet edip ona hiçbir şeyi şerik koşmamak, yani yalnız Allah'a ibadet edip. Eğer Kur'an'da ibadet kelimesi geçirse ne de o? Ne de? Yalnız manası. Neye göre? Çünkü müşrikler de Allah'a ibadet edirdiler. Ama onlar da hemen ibadet onlardan kabul olunmadı. Çünkü onlar Allah'a şerik koşarak ibadet edirdiler. Ama onlardan halis ibadet istenildi. Ona göre Allah Resulü sallallahu aleyhi ve sellemin vaxtında kavimler gelirdiler İslam'a girmeye. Allah Resulü neye öğretirdi birinci? Tevhidi. Ya yuhannas yani ubudu rabbakum, insanlar Rabbinize ibadet edin. Yani o vaxtı insanlar Allah'a ibadet edirdiler, Rabb'e ibadet edirdiler, lakin şerik vardı, şirk vardı. Yani Allah istedi ki onlar halis ibadet. Ona göre ma umiru illa liya'budullaha mukhlisina lahu'd-din, onlara emr olmuştu ki Allah'ı ihlaslı şekilde, yalnız ibadeti Allah'a has ederek neynesinler, ibadet etsinler. Yoksa ki müşrikler hatta hacca gelirdiler. Hatta onların, müşriklerin taharetten temizlenme, yani taharetleri var idi. Yani dəstamazı var idi, qüsulu var idi. Necə ki varid olub, ərəblərin, yani keçmiş ərəblərin hallarından bir qadınla bir kişi olur, səfər edirlər. Və o qadın heyz olur. Heyz vaxtı tamamlanır. Kişiyə deyir ki, mən də qüsul almalıyam. Onların da ancaq o qüsula yetdiyi suları olur. Və qadın qüsul alır, təmizlənir. Bu, İslam'dan qabaq baş veren bir hadisədir. Qadın təmizlənir, onlar yola çıxırlar, suları olmur, ikisi de ölürlər susuzluqdan. Halbuki su var idi. Yəni, hətta yəni, o vaxtı ərəblərin ibadəti olub, hətta təharəti olub. Hətta cunub sözü özü də keçmişdən gələn bir söz. İştinəb sözündən də uzaq olmaq. Yəni, onlar yəni, ehtiləm olanda ibadət yerlərindən uzaq olardılar. Ona görə cunub sözü onlarda var idi. Yəni, ibadət Allaha, onlarda da var idi. Lakin bizdən tələb olan nədir? Xalis Allaha ibadet etmek. Qəbirlərə, pirlərə, daşlara, ağaclara yox. Yalnız Allaha yönelmektir ibadətdə. Ona görə Allah Resulun gətirdiyi din nə idi? Tevhid dini. Tevhidsiz ibadet qəbul deyil. Və sonra buyurur ki Və lə tuşriku bihi şeyə. Və ona heç bir şeyi şərik qoşmasın. Şirk nədir? Şirk təsviyyətü qeyrilləh billəh fi şeyin xisasilləh. Allaha, Allaha xas olan şeylərdə ortaq qoşmaq. Allaha xas olan şeylər üçdür. Rububiyyə, uluhiyyə, ad və sifətlər. Rububiyyə Allah'ın feilləridir. Allah'ın feillərini Allah'a təkləşdirmək. Rububiyyə tohididir. Uluhiyyə qul öz əməllərində, yəni ilahlıqda və yaxud da ibadətdə Allah'a təkləşdirməkdir. Onu həmçinin ibadət tohidə deyirlər. Üçüncü də ad və sifətlər tohidi nə idi? Ad və sifətlər tohidi, yəni Allah'ın ispat etdiyini ispat etmək, inkar etdiyini inkar etmək. Rasulunun ispat etdiyini ispat etmək, inkar etdiyini inkar etmək. Necə? Ümumi. Təfsil, ispat təfsilat nə olmalıdır? İnkar ümumi şəkildə. Bu nə deməkdir? Yəni Allah bizə nə ki ad, nə ki sifət deyib Quranda, biz onu ispat edirik. Deyir ki, Allahın bu adı, bu sifəti var. Amma nə ki özündən inkar edib, biz inkar edirik. Və Quranın mənhəcinə baxırıq, görürük ki, inkarlar ümumidir. Fələ tədribu lilləhil əmsəl. Allaha misallar qoşmayın. Görürsən, demədi bu misalı qoşma, bu misalı qoşma. Deyir, misallar qoşma. Və ləm yəkun ləhu kufuvan əhəd. Onun tayı bərabəri yoxdur. Deməli, bu şey onun tayında deyil. Falan şey onun tayında deyil. Təfsilata getmədi. Deməli, inkarda ümumidir. Amma təfsilatda
ispatda təfsilatla. Ona görə Allah Resulü nəyə çağırdı insanları? Bu tohidə çağırdı. Bu həmin tohidə. Və ikinci deyir ki, وَاَنْ تَعْتَصِمُوا بِحَبْلِ اللَّهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا Allah'ın ipindən, dinindən möhkəm yapışın və parçalanmayın. Allah bu ikincisini neyini deyir? Bundan razıdır. Allah bizim birləşməyimizdən razıdır, ayrılmamızdan razı deyil. وَاَعْتَصِمُوا بِحَبْلِ اللَّهِ جَمِيعًا Allah Teala buyurur ki, Allah'ın yani وَاَعْتَصِمُوا بِحَبْلِ اللَّهِ Allah'ın ipindən hamılıqla yapışın. Və başqa idi ki, شَرَعَ لَكُمْ مِنَ الدِّينِ مَا وَصَّى بِهِ نُوحًا deyib, biz Nuh'a vəsiyyət etdik. شَرَعَ لَكُمْ Biz onu sizə şəriyyət etdik. مَا وَصَّى بِهِ نُوحًا Nuh'a vəsiyyət etdiyimizi. Və sonra ki, وَمَا أَوْحَيْنَا إِلَيْكَ Sənə vəhiy etdik. Nuh'a vəsiyyət, sənə vəhiy ki, yəni Qur'andır səndə. Biz sənə vəhiy edirik. وَمَا وَصَّيْنَا بِهِ إِبْرَاهِيمَ وَمُوسَى وَعِيسَى أَنْ أَقِيمُوا الدِّينَ وَلَا تَتَفَرَّقُوا فِيهِ Ki biz Musa'ya da, İbrahim'e de, Musa'ya da, İsa'ya da yani vəsiyyət etmişdik ki, dini birləşdirin, cemaat eləyin və dində parçalanmağa düşməyin, ayrıcılığa düşməyin. Ona görə İbrahim əleyhissalamla İsmail əleyhissalam dua edir. Nə deyir? Deyir ki, Rabbi cəalnə muslimeyn ləkə ümmətən muslimətən ləkə və ərinə mənəsikənə otub əlin. Ey Rabbim bizi sənə müsəlman elə, ümmət elə. Ümmət elə bizi. Yəni ümmət, yəni cemaat elə. Yəni bir elə bizi parçalama, ayırma. Ona görə necə kəlisə gəlib ki, cemaat rəhmətdir, el-furqatu əzəb. Yəni parçalanmaq nədir? Yəni əzabdır. Ona görə parçalanmamaq üçün iki önəmli şeyə diqqət eləmək lazımdır. Birincisi haqqa tabi olmaq, Quran və sünnəyə tabi olmaq. İkincisi qardaşların bir-birinə ədəbi gözləməsi. Çünki ədəbsizlik parçalanmağın səbəblərindən, deyim. Ki, onlara açıq-aşkar dəlillər gələndən sonra onlar bir-birinə qarşı ədəbsizlik eləyib parçalandılar. Yəni ədəbsizlik eləmək, yəni nə edir? Bir-birinə qarşı kin, küdürət, nifrət parçalanmağın səbəblərindəndir. Və sonra ikinci, üçüncü Allahın razı olduğu şey və entunasihu men vallahu Allahu amrakum. Yəni sizə Allahın təyin etdiyi əmrlərə qarşı nush, qəlbiniz təmiz olsun. Və yaxud onlara nəsihət eləyin. Yəni ad-dinu nasiha. Necə gəlb ki, din nəsihətdir. Qulnə limən, yəni sahabi deyir ki, dedi ki, ya Rasulullah kim üçün? Allah Rasulü sallallahu aleyhi ve sellem ki, Allah üçün, kitabı üçün, Rasulü üçün, müsəlmanların imamları üçün, yəni rəhbərləri üçün və bütün müsəlmanlar üçün. Deməli, rəhbərlər üçün nə olmaq lazımdır? Nusx olmaq lazımdır, yəni qəlb təmiz olmalıdır, nəsihət eləmək, əgər kimin gücü çatırsa, düzgün şəkildə. Yəni, bu Allahın bizə nə inədir? Qoyduğu bir, yəni razı qaldığı əməllərdir. Bax, İbn Qeyyim Rahimullah deyir ki, bunu Dərd və Dəva kitabında Hilyətül Əvliya kitabından gətirir. Deməli, Hilyədən gətirir. Deyir ki, orada varid olur ki, Allah Rəsulü sallallahu əleyhi və səlləm deyir ki, ey hakimlərə dil uzadan, deyir ki, onlara dil uzatmaqla özünüzü yormayın. Onların qəlbləri mənim əlimdədir. Əgər siz Allahın itaətində olsanız, mən onları sizin itaat, yəni sizə uyğun dəyişərəm. Əgər siz Allaha asi olsanız, mən də sizin onları əleyhinizə dəyişərəm. Ona görə onlar əgər istəyir yaxşı olsun, biz özümüz yaxşı olmalıyıq. Bu, yəni Allahın qoyduğu mənhəcdir. Və sonra bu hədisin davamında deyir ki, "Və yəkrahu ləkum sələsən." Və sizin üçün üç şeyi də ikrah eləyir. Qilə və qal, kəsrətü sual, idaətül məl. Diqqət olunması məsələlərdən biri də odur ki, bax, Allah bizə qilə və qalı nifrət eləyir Allah. Qəzəbi tutur Allahın. Və yəkrahu, ikrah eləyir. Qilə və qalı nədir? Qeybət, nəmmamlıq, qardaşlar haqqından alayıq sözlər, ədəbsizlik. Bunlar hamısı qilə və qalıdır. Və boş-boş sözlər danışmaq. İnsan oturub boş-boş faydası sözlərlə məşğul olması. Yəni boş-boş sözlərlə məşğul olunca Allahın zikri ilə məşğul ol. Yer üzərində olan hər şey lənətlənib, zikir edəndən başqa. Yəni Allaha zikir və alim və elm öyrənəndən başqa. Ona görə Allahın zikrindən başqa hər şey yəni lənətlənir. Mən əradə an zikri fə innə ləhu məişətən dankə. Kim mənim zikrimdən uzaq durarsa ona sıxıcı həyat verərik. Ona görə qilə və qal, qeybət. Xüsusən qeybətdən uzaq durmaq lazımdır. Qeybət nədir? Zikru kə axaq bimə yakrah. İki qardaşının ikrah elədiyi şeyi danışmaq. Əgər bir qardaş haqqına nəsə deyirsən, əgər o qardaş ondan xoşlanmırsa, deməli bu nədir? Qeybətdir. Hətta desən ki, o qardaşın, misal üçün, belə deyək, saça əyridir, misal üçün. O qardaşın xoşu gəlmirsə, bu onun haqqında qeybətdir.
Zikruke ahak bima yakrah. Qardaşının ikrah elədiyi şey. Yaxşı, bundan nə istisnadır? Bu qeybətdən nə istisnadır? Bir, əgər o qardaş sən o dediyin sifətdən xoşu gəlirsə problem yoxdur. Birinə deyirsən, ay kör, necəsən? O kör deyəndə o sevinir. Əgər sevinirsə, qeybət deyil. Bax, çünki hədisdə gəlir ki, ikrah eləyərsən. Yəni, düzdür, bu şeylərdən də çəkinmək lazımdır. Amma görsən, iki qardaş var, arasında elə münasibət var ki, bir-birinə o sözlər deyəndə biraz da bir-birlərini çox istəyirlər, sevirlər. Amma bu söz deyəndə, ay filan kəs, ay yəni belə, nə? Yəni, hansı ki onu başqa adama desən, onu nə eləməz? Xoşuna gəlməz. Amma bu qardaşa deyirsən, o sənin münasibətinə görə onu qəbul edir və o sevinir. Əgər o sevinirsə, o qeybət sayılmır. Qeybət sayılmır. İkinci, tanıtmaq məqsədi ilə. Deyirsən, filan kəs, filan kəs. Deyir ki, hansı filan kəs? Deyirsən, o belə, misal üçün də gözü belə olan, ayağı belə olan, saqqalı belə olan. Hansı ki, orada nöqsanlıq var. Amma tanıtmaq məqsədi ilə deyirsən, burada da problem yoxdur. Məsələ niyyətə qayıdır. Niyyət tənaqqus olmamalıdır. Yəni, aşağılamaq olmamalıdır. Aydın mı? Ona görə bu ikinci. Üçüncü, xüsusən tanıtmaq məsələsi, yəni əgər evlənmək, ticarət işləri qurmaq və s. bu şeylərdə varsa, xüsusən əgər onun o xisləti varsa, hansı ki o qardaşa o zərəri deyəcək onun, deməyində heç bir problem yoxdur. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Əl-müstəşar mu'təmən. Əl-müstəşaru mu'təmən. İki, istişar eləyən, məşvərət eləyən kəs əmin olunmuşdur. Yəni, günahdan əmindir o. Yəni, nə deməkdir? Sən deyirsən ki, qardaş filan kəsin oğluna qızımı vermək istəyirəm. Sən də onu tanıyırsan, qonşusan. O qonşususansa, bu qardaşa onun pis xüsusiyyətini deməlisən. Mütləq deməlisən, gizlətməməlisən. Yoxsa sən əgər gizlətsən o, bilirsən ki, bunda cahillik var, bilirsən ki, bunda vəsailə, bu sifətlər, gizlətsən, xəyanət eləmiş sayılırsan. Xəyanət. Deməlisən. Deməli deyirsən ki, amma deyəndə necə deyəndə? Deyəndə ki, qardaş, mənim adım olmasın burada. Yenə problem yoxdur. Mənim adım olmasın, amma onun bu şey var. Amma Allahdan qorxmaq lazımdır. Bu məsələdə ki, yəni, bu paxıllıq, həsəd, yəni, yenə də niyyət məsələsinə qalır. Əgər sən onların xeyrə çatmağını istəmirsənsə, əlbəttə bu əksi onun xəyanəti olacaq. Aydınmı? Ona görə, yəni, həmçinin fətva məsələsinə. Biri gəlir, fətva alır. Necə ki, Hind bint Əbu Sufyan, Hind, yəni, Əbu Sufyanın zövcəsi olub. Gəlir, deyir ki, ya Rasulullah, Əbu Sufyan malına bizə lazımı qədər xərcləmir. Götürə bilərəm, deyir ki, sənə və övladlarına adətə uyğun götür. Bu hədisdə dəlildir ki, hətta adət hökum kimi, yəni, tətbiq olunur. Yüzən Allah Rasulü adətə bıraxdı, deyir, adətə uyğun sənə və övladlarına kifayət edəcək qədər götür. Və həmçinin qeybət olar, deməli, hədis məsələlərində. Hədis. O, bizim qabaqda dediyimiz var, ha, hansı ki, qardaşı pis ləqəblə çağırırsan, o sevinir. Bundan sonraki hamısı nədir? Əsli o qeybətin haramdır, müəyyən məqsədlər üçün nədir? Halallaşıb. Müəyyən məqsədlər üçün halallaşıb. Ona görə, məmuni əli zəriyə, cəzəli maslahatı racihə. Əgər bir şey, bir zəriyə baxımından, ehtiyat baxımından qadağan olubsa, böyük məsləhətə görə icazəli ola bilər. Yəni, alimlər bu qaydaları gətirir. Həmçinin məfsədə məsləhə məsələsi. Əgər bir şeydə böyük məfsədə fəsad varsa, kiçik fəsadı istifadə olunur. Bu da şəriətin dəlillərindən. Və həmçinin hədisdə gəlib ki, kəsratu sual, çoxlu sual vermək. Çoxlu sual vermək, yəni necə ki, hədisdə gəlib ki, fəinnəmə əhləkəlləzinə qabiləkum kəsratu məsailihim və ixtilafuhum alə ənbiyəihim. Sizdən qabaqkiləri həlak eləyən çoxlu sual vermələri və peyğəmbərləri haqqında ixtilafa düşmələri oldu. Yəni, peyğəmbərlərini qəbul etməmələri oldu. Buna görə, ixtilaf çox sual vermək nədir? Bəyənilmir. Xüsusən, deyə bilərsən ki, bəs biz sual verib dinimizi öyrənir. Yox, Allah təala deyir ki, fəsəlu əhlə zikrin kuntum lə təalimun. Yəni, bilmədiyinizi bilənlərdən zikr əhlindən soruşun. Bəs burada sual qadağan olunur, baxın. Deyirik ki, yox, mənasız suallar. Və sən bilirsən, istəyən ki, mövzu olsun, yəni verirsən sual, ona görə çəkinmək lazım. Ona görə sahabələr çox sual verməz idilər. Gözlər ki, hamı bunu bilir. Gözlər ki, bədəvə ərəb gəlsin, sual versin, bunlar da faydalansınlar. Qorxurlar bu hədisdən sonra. Bu hədis necə varid olmuşdu? O vaxtı bir kişiyə Allah Rasulü sallallahu əleyhi və səlləm cəmaata deyir ki, Allah sizə, innallaha faradə ləkum həccə fəhüccü, fəhəccü. Ki, Allah sizə həcci fərz edib, siz də həcc edin. Kişi birisi çıxdı dedi ki,
Ya Resulallah, her il mi hac edek? Allah Resulü sallallahu aleyhi ve sellem sustu. Sonra yine ikinci defa soruştu. Üçüncü defa soruşanda dedi ki لَوْ قُلْتُ نَعْمْ لَوَاجَبَتْ وَلَمَا اسْتَطَعْتُمْ Eğer ben deyim, bəli desem, vacib olacak, gücünüz çatmayacak. Ona göre başka bir hadiste gelip ki, insanların mənzilə cəhətdən en şərliləri olardı ki, Allah'ın onlara vacib eləmədiyi şeyleri sual verib özlerine vacib elətdirirlər. Ona göre bax, yani Allah bize karşı rəhimlidir, insan sual verib özünə vacib elətdirir. Və sonra ona göre sual çox vermək, yani şəriətlə yani bu şekilde bəyənilmir. Sonra Allah Resulü sallallahu aleyhi ve sellem dedi ki, idaatul mal, malı zayi etmək. Malı zayi etmək nədir? Malı necə gəldi xərcləmək. Malı necə gəldi? Ona göre Allah Teala Quranda ki, "Vəla tusufəhə əmvaləkum." Deyim, mallarınızı səfihlərə verməyin. Mallarınızı səfihlərə verməyin. Səfih kimdir? Yəni malı düzgün şəkildə xərcləməyən insan. Ona göre alimlər deyir ki, vacibdir ki, insan özünə gələn maaşı, özünə gələn pulu düzgün şəkildə xərcləsin. Düzgün şəkildə xərcləməsə, Allahın ikrah etdiyi şeyə girəcək. Tərtibləməlisən. Özü Allah sənə mal verib, gəl tərtibləyəsən. Ona göre qardaşlar görürsən ki, elə qardaşlar var ki, yaxşı maaş alır, yaxşı işi var, amma ayın axırı görsən kimdənsə borc alır. Nəyə görə? Malı zayi eləyir ona görə. Amma əgər düzgün tərtibləsəsə ki, bu qədər bura qoyacağam, bu qədər bura qoyacağam, düzgün tərtib hikmətlə istifadə eləsə, mal zayi olmayacaq, bu da Allahın sevdiyi iş olacaq. Ona görə malı zayi eləmək Allahın ikrah etdiyi şeydir, necə ki, malı zayi eləmək həmçinin israfdandır. Yəni israf da eləmək Allah Teala Quranda ki, innel mubəzzirinə kənu ixvanə şeyatin və kənə şeytan li rabbihi kəfura. Mallarını israf edənlər şeytanların qardaşlarıdır. Şeytan da öz Rəbbinə qarşı nankordur. Allah Teala istəyirəm bizi eşidib fayda alan və əməl edən qullarından eləsin. Və axiru da'vana elhamdülillahi rabbil aləmin. Subhanəkallahumma hamdika əşhadu an la ilaha illa əntə əstəğfiruka və ətubu ilayk.